Mən demişəm ki, Azərbaycan futbolunda mən tarix yazmışam. Əgər səhv deyirəm, götürün telefonun ağzı vurun mənim başıma. 1 milyonluq futbolçunun, əgər 500 min o futbolçuya çatıbsa, mənim atabatama mənə. Məşğul istifa verməyi bu acizlər əlamətidir. Biz də deyirəm, şirin əlamətidir. Canavarlar ovdan əvvəl yatır. Sən bu yatmağı mı partlaşın gözlə? Nə oldu? 14-cü dəqiqədə Almeyda enforun başından göz görə vırır, bu qırmızı olmur. Həkimlər Medinsu qutarında Hipokratan desirlər. Bizim bu futbol hakimləri kimə and desirlər? Heç kimə olmasa Xəqani Məmmədovun canından desirlər. Meydanda futbol yox, hospitalaşmışdılar. Yapaşmaq istədim. Demək mən zəifəm. Sonra nə işitmək istəyirsən? Yox, belə yana bilmək istəyirsən. Demək yana sən bunu işitmək istəyirsə, mən sənə dedim. Bu orada da belə eləsə, valla bizim hamımızı qansır kimi tanıyacaqlar. İçərkim. Buradan çoxmuş. Biz yaşadık. Gözün içsə kimi yalan danışırsan. Mən eşitirsən. Durub tərk elə necəsə mən çıxacaq mən. Get dava get işimlə məşğul ol. Get 55 yaşında ağıllan. Mən heç vaxt fikrimin olanmara, üzüva gülüb, dalınıza danışmara.